Ötən gün saat 14:10 radələrində Bakı-Qazax avtomobil yolunda YPX avtomobilinin iştirakı ilə yol nəqliyyat hadisəsi baş verib. Qaradağ rayon ərazisindən keçən 42.7-ci kilometrliyində 99 YP-851 dövlət qeydiyyat nişanlı BMW markalı yol patrul xidməti avtomobili ilə VAZ-2106 markalı maşın toqquşub. Toqquşma nəticəsində VAZ-2106 markalı maşında olan sərnişin yüngül xəsarət alıb. Məsələ ilə bağlı Baş Dövlət Yol Polisi İdarəsi faktı təsdiq ediblər. Bildirilib ki, hadisə ilə bağlı araşdırma aparılır.